Hazırda Ermənistan Silahlı Qüvvələrinin bölmələri Gorus rayonu tərəfdən Qubadlı rayonunun ərazisini artilleriya ateşinə tutur. Azərbaycan ordusuna məxsus puanın güya cəbhə xəttində vurulması barədə Ermənistan tərəfinin yaydığı məlumat yalan və dezinformasiyadır. Bu barədə Müdafiə Nazirliyindən bildirilib. Nazirlər Kabineti xüsusi karantin rejimində təhsilin təşkili barədə qərar qəbul edib. İnsanların VPN-lərdən istifadəsi problem yaradır. Artıq istifadəyə verəcəyimiz platformalar VPN-siz işləyəcək. Bunu Təhsil Naziri Emin Əmrullayev deyib. Azərbaycan Mərkəzi Bankının İdarə Heyəti uçot dərəcəsinin 6,5% səviyyəsində saxlanılması barədə qərar qəbul edib. Bu barədə qurumun sədri Elman Rüstəmov məlumat verib. Sentyabrın 27-sindən indiyədək Ermənistanın təcavüzü nəticəsində 9 şagird həlak olub, 50-yə yaxın məktəb yararsız vəziyyətə düşüb. Bu sözləri Təhsil Naziri Emin Əmrullayev söyləyib.